Dağlardan deyirsən, deyim el oğlu. Dağların qədrini hardan biləsən? Səhərin şehinə batmamsan ki, dağların qədrini hardan biləsən? Sən hardan biləsən, nədir quzu qulağı? Nədir daba-daban, ya qazağı? Nə yemilik yemisən, nə qoyun qulağı, dağların qədrini hardan biləsən? Söylə qardaş, kəkliyin sən kəklin görmüsən? Söylə əliyin sən əslin görmüsən? Uzaq başı Laçında hacıların dağların şəklin görmüsən? Dağların qədrini hardan biləsən? Görmüsən, düşmüsən dağlarda, coşanda selə. Görmüsən təliyə düşəndə dələ. İncimə sözümdən, incimə lələ, dağların qədrini hardan biləsən? Qonaq qarşılamısan bulaq başında. Yıxılıb yatmısan papaq başında. Bir sührə açmısan bulaq döşündə, dağların qədrini hardan biləsən? Bir gecə yuxuda Laçına getdim. Gördüm ki qış düşüb yağış yağırdı. Xəyalım uçmuşdu ayaq saqqal düz qara gölə, sahipsiz məzarlar bizi çağırdı. Yəqin ki bu şeirimi Könlüm Keçir Qarabağdan verilişində də izləmişsiniz. Ancaq bugün birbaşa sizlərlə canlı yayımda, gözəl məqamda sizlərlə bölüşürük. Ağlaya ağlaya geri dönəndə, ay baba gördüm ki bir uruq dayanıb öndə. Kədərli baxırdım dağılmış kəndə, boş qalmış ocaqlar bizi çağırır. Vəliyyətin dərd səni alıb qoynuna, hamı